Demek biz Per Vilan Spanning Tree protokolunu bugün sizinle analiz edəcəyik. Məqsəd nədir? Yəni biz adet Spanning Tree deyilən bir şey var. Onu işə salanda, artıq biz keçmiş mövzularımızda bunu baxmışıq. Adet Spanning Tree'ni biz işə salanda Loop Free Network yandır. Yəni iki kabel taxılarsa iki switch arasında, yəni şəkildə gördüyümüz kimi, yalnızda bir kabel taxılır. Əgər kabel iki kabel taxılarsa, o zaman xəttlərdən birini blok rejiminə salır ki, loop əmələ gəlməsin, şəbəkə yüklənməsin. Düzdürmü? Biz bunu, yadınızdansa bir neçə dərs bundan öncə Ezra Channel vasitəsində elədik ki, iki fiziki xətti bir virtual xətt kimi, logic xətt kimi birləşdirdik bir yerə və xəttlərin hər ikisi işlək vəziyyətdə qaldı. İndi isə biz VLAN səviyyəsində bunu həyata keçirəcəyik. Yəni, Per VLAN Spanning Tree deyilən bir protokolumuz var, hansı ki aktivləşdirə bilərik və hər VLAN-ın özünün Spanning Tree-si ola bilər. Yəni, iki xətt qoşdurulmaz zaman hər xəttdə ayrıca VLAN-a aid etsə, o zaman loop olmayacaq xəttimizdə və xəttlərin hər ikisi funksional olaraq qalacaq. Yəni, forward rejimində qalacaq. Gəlin bunu tətbiq edək. Birinci nümunəyə baxaq. Birinci də biz Per VLAN Spanning Tree-ni istifadə etmədən ikinci xətti əlavə edəcəyik ora. Xətti əlavə edirik və bir müddət gözləyirik ki, xəttin rəngi dəyişsin. Yəni, aktiv vəziyyətə gəlsə. Bu da bilirik də blocking, listening, learning və forwarding rejimə gəlb keçməsidir. Və ya da yadınızdadırsa, portfast komandasını daxil etdik ki, bu müddət uzun çəkməsin, birbaşa blocking ilə forwarding rejiminə keçsin. İndi həmin o komandanı daxil etmədiyimiz üçün bir müddət gözləməyimiz lazım olacaq. Diqqət edin, xətt aktivləşdi. Root bridge hissəsində ikisi də yaşıl rəngdə oldu, amma digər non-root bridge-də isə bir tərəf qırmızı oldu. Bu, demək ki, blok rejiminə saldı bunu. Amma biz indi Per VLAN Spanning Tree-ni tətbiq edərək, burada iki funksional xətti saxlamağa nail olacaq üçün. Bunun üçün xətti əlavə etmədən öncə mən switch-in içərisinə daxil oluram. Switch-in içərisinə daxil olduqdan sonra standart Spanning Tree protokolu əvəzinə Per VLAN Spanning Tree-ni tətbiq edəcəyim ora. Və mən deyirəm, Global Configuration moda keçirəm. Burada Spanning Tree Mode yazar Per VLAN Spanning Tree. Artıq işə düşdü. Yəni, hər bir VLAN səviyyəsində bizim ayrıca Spanning Tree-miz olacaq. Amma bunu etdik, bizim alazda bir VLAN-ımız var. İkinci VLAN-ımızı yaradaq o zaman. VLAN 2. VLAN 2 yaratdıqdan sonra Fəs Ethernet 1-1 interfeysini, yəni növbəti atacağımız xətt üçün qoşulacaq portu interfeys, Fəs Ethernet 1-1-i həmin o VLAN 2-yə əlavə edəcəyik biz. Switch port mode access Burada gördüyümüz eyni işləri növbəti switchimizə də tətbiq edirik. Və salam, bunları tətbiq etdikdən sonra xəttimizi atırıq bura. Fəs Ethernet 1-1, digər tərəfdə də Fəs Ethernet 1-1. Və xəttin işləyə vəziyyətə gəlməsini gözləyirik. Yəni, bu prosesi biz izləmək kimi imkanımız da var. Show spanning. Thank you.
Dikkat etsek, hələ özünə gəlməcə learning rejimindədir. Bir də vursaq. Artıq forwarding oldu. Gələk burada şəkilə baxaq. Artıq portların hər ikisi aktiv vəziyyətdədir. Necə deyəm? Hayır.